Səsin sahibini Cabbar Qaryağdıoğlu, Şərq musiqisinin incisi Fikrət Əmirov isə xalq musiqisinin çırpınan ürəyi adlandırıb. Söhbət Qarabağ xanəndəlik məktəbinin ən parlaq nümayəndələrindən biri xalq artisti Seyid Şuşinskidən gedir. O Füzuli rayonunun Horadiz kəndində anadan olub, nadir gözəl səsə malik Seyid Şuşinski xanəndəlik sənətinin sirlərinə yələnmək üçün 2 il bir Mir Mövsüm Nəvvabın yanında oxuyub. Sonra isə Cabbar Qaryağdıoğlunun tələbəsi olub. Seyid Şuşinski ifa üçün mürəkkəb muğam olan cargahı xüsusilə böyük məharətlə oxuyardı. Özdə həmişə ona mayədən yox, mənsuriyədən başlayardı. Zildə böyük ustalıqla zəngülələr vuraraq, sonra mayəyə inərdi. Seyid Şuşinski çahargahdan başqa Mahur, Nəva, Məsnəvi, Osmanı, Arazbarı, Heyratı kimi muğamların gözəl ifaçısıydı. Sənətkar bir çox muğamları birləşdirib, onları yeni variantda oxuyub. Rasta və Kürdi Şahnazda Dilkəşi ilk dəfə Seyid Şuşinski ifa edib. Seyid Şuşinskinin görkəmli bəstəkarımız xalq artisti Fikrət Əmirovun ilk dəfə yaratdığı və dünyada şöhrət qazandığı Şur və Kürdi Ofşarı simfonik muğamlarının yazılmasında məsləhçi kimi böyük kömək olub.